Növbəti qonağımız, mən istəyirəm bugün biz elə uşaqlarımızın xəstəliklərinin mövzusuna toxunmuşkən növbəti qonağımızı studiyamıza dəvət edək. Növbəti qonağımız bir çox tamaşaçılarımızın sevimlisi Xətai Estetik Klinikasının həkim-pediatrı Dr. Kənan Qarayevdir. Kənan doktor, haradasınız, xoş gəlmişsiniz, necəsiniz? Necəsiniz? Siz çox gözəldik bugün, deyəsən, üzrünü sayın. Kənan doktor, gəlin, siz artıq belə deyək də, özümüzünkisiniz, belə deyək, bizim ailədəsiniz, çünki biz tez-tez görüşürük sizdən. Və elə mövzunu buraxım sizə ki, siz deyək ki, bak, ötən verilişdən buradan getdikdən sonra daha çox hansı xəstələrə gördünüz, daha çox son bu həftələrdə hansı xəstələr sizə müraciət etdi, hansı mövzuda tamaşaçılara nəsə çatdırmaq istəyirsiniz, bu haqda danışın elə. Bir də təşəkkür edirəm hər kəsə və salamlayıram. Mövsüm yaz aylarına rast gəldiyi üçün ən çox müraciət edən xəstəliklər allergik, uşaqlarda rast gəlinən allergik xəstəliklər olduğu üçün bu xəstəliklər ətrafında söhbətlərimizin aparılmasını istəyirəm. Bu uşaqlarda yeni doğulan zamandan böyük yaşlara qədər və hər yaşda da rast gəlinən bir problemlərdən biridir. Belə deyək, allergiya görürük ki, valideynlər bunu çox faciə və hala gətirirlər, çox narahat olurlar, bəzən çarəsiz bir xəstəlikləri qrupuna aid edirlər. İlkin mən allergiya nədir, allergiya deyəndə nə nəzərdə tuturuq, onu nəzərə çatdırmaq istəyirəm. Nədir allergiya? Buyurun. Yəni, allergiya hər birimizin və ətraf mühitdə olan maddələrə və yaxud da bizim xarici mühitdən daxilimizə qəbul olan qida maddələri və yaxud da təmasda olduğumuz bir çox element və maddələrə qarşı hər birimizin normal qəbul etdiyi, ancaq bir çox insanların, körpələrin normal qəbul edə bilməyib qeyri-adi cavab reaksiyası verməsi kimi qiymətləndirilə bilər. Tutaq ki, bir uşaq almanı yeyir, normal qəbul edir, digəri isə onu qəbul edəndə bədəndə səpkilər və yaxud da nəfəs darlığı, qusma, ishal, qəbizlik bu hallar müşahidə oluna bilər ki, bu da allergiyanın bir göstəricisi ola bilər. Allergik xəstəliklər deyəndə biz bu qrupa yuxarı tənəfüs yollarından başlayaraq aşağı tənəfüs yollarında və bədəndə dəridə özünü göstərən formada özünü göstərir. Yuxarı tənəfüs yollarını bu allergik rinit, allergik rinokonyuktivit şəkilində göstərir. Hətta faringit də bu qrupa nəzəriyyələrindən birində faringitin də nəzəriyyəsində allergik fonu var. Sonra aşağı tənəfüs yollarına düşdükdə uşaqları da allergik tipli aşağı tənəfüs yollarına xəstəlikləri, ən çox da valideynlərin narahat olduğu və daha son vaxtlarda getdikcə daha çox rast gəlinən bronxial asmanı biz göstərə bilərik. Sonra isə dəridə səpkilər formasında özünü göstərə bilər. Həmçün uşaqlarda yeni doğulan anlarında ən çox da bu 6 aydan kiçik uşaqlarda qusma şəkilində özünü davamlı şəkildə göstərə bilər ki, tutaq ki, bu da bizim ən böyük bəlalarımızdan biri olan ana südünün alınmaması ilə bağlıdır. İnək südü əsasında olan qidaları uşaqlar, simesləri yeyən zamanı onlarda davamlı qusmalar müşahidə oluna bilir. Bəli, qusma, fizioloji də qusmalar var uşaqlarda. Bu, ondan fərqli və yaxud da reflü nəticəsində də qusmalar müşahidə oluna bilər ki, ancaq biz artıq burada araşdırmalı nəticəsində allergiya, reflü və yaxud da fizioloji qusma olduğunu təsdiqləyə bilərik. Bəzən analar bunu fərqləndirə bilmirlər və sonraki gec olaraq həkimə müraciət edirlər və sonda uşağın fiziki inkişafdan geri qalması müşahidə olunur. Təsəvvür edin, məndə bir pasiyent 11 aylıq uşaq 4 kilo yarım. Yəni, uşaq 3 kilo 200 doğulub, amma 11 ayında 4 kilo yarım olub. 900 qram artıb cəmi. Bəli, bu nədir? Bu məsələyə bağlı olan bir məsələmiz. Valideyn deyib ki, qonşu, kimsə, əqrabalar deyib ki, qusma fiziolojidir, uşaq qusar, uşaq qusar, keçəcək, keçəcək. Amma sonda uşaqda gələndə bir çox problemlər, həm fiziki inkişafdan, bəli, bəli. Biz araşdırma nəticəsində həm vitamin D defisiti, həm kalçi, yəni bədəndə mübadilə pozğunluqları və əzələ inkişafdan geri qalmışdı. İndi tədricən biz onu normal döndürmüşük, şükür Allah, artıq uşaqda 50% irəliləyiş yeri qaydasındadır. Yəni, bu hallarda fərqləndirməyi bacarmalıyıq. Və yaxud da ana südü ona görə də 6 ayına qədər bütün uşaqlara məcburi şəkildə ana südü verilməlidir. Yəni, ana südü qəbul edən uşaqlarda allergiya olma ehtimalı daha aşağıdır. Azdır, amma ana südü alan uşaqlarda da allergik fon, yəni mən dediyim allergik fonlar yenidə olan zamanlarda müşahidə oluna bilər. Bu isə ananın qidalanmasına bağlı olan, çünki ana nə ilə qidalanırsa, ona dolayısı yolla südlə
uşağın bədəninə daxil ola bilər. Bu da artıq biz burada ən çox qidalanma, pəhriz, düzgün qidalanma, allergik tərkibli olmayan qidaların qidalanmasından anaya veririk. Yox, əgər ananın bəzi hallarda süd vermə problemləri olur, süd azlığı və yaxud da süd olmama hallarda isə uşağa hidrozə olunmuş tərkibində, yəni belə deyək, valideynlər anlasın, allergenlər xaric edilmiş, allergenlərsiz qidaların və inə südü, ana tərkibində allergenlər xaric edilmiş qidaları yenidə olunmuş uşaqlara biz veririk. Və bu dediyimiz problemlər fonunda bir halda uşaqlarda çox populyar olan bir diyatez deyib hər kəs həkimə müraciət edirlər. Uşağın yanağı qırmızısı diyatez olur. Bəlkə yaxşı ətli canlı uşaqdır, yanağı qırmızısı mütləq bunda diyatez olur. Yəni burada da bir də görürsünüz ki, yersiz hormonal tərkibli maz və kremlərdən istifadə edirlər, bir çox dərmanlar istifadə edirlər. Ancaq bu bir qidalanmaya bağlı olan bir şeydirsə, qidalanmanı normala döndürəndən sonra bu normala qayıdır. Aydındır. Mən özür istəyirəm, tamaşaçılarımıza bizim əlaqə nömrəmizi xatırladım. Kənan Qarayevdir studiyamızın qonağı, Xətai Estetik Klinikasının həkim pediatri. Suallarınız varsa 012-404-31-15 nömrəsində zəng edin və ya həkim alt xət işi Instagram səhifəsində suallarınızı ünvanlaya bilərsiniz. Buyurun, doktor. Və növbəti artıq böyük yaşlara qalxdığı zamanlarda artıq uşaqlarda belə deyək, qidalamanla bağlı, qida allergiyasına bağlı olan problem südün tərkibində olan proteinə bağlı olandır. Bədən həssaslığı və bu düzgün qidalama həkim tərəfindən və valideynlər vaxtına müraciət edərsə, düzgün yönəldilmiş qidalama rejimini 3 yaşına qədər uşaqlarda azalmaya doğru gedir və 3 yaşından sonra artıq qidalama ilə bağlı allergik fonlar çox minimum səviyyəyə gəlib düşə bilir. Bu, sonraki faktor isə bizə artıq yaz aylarında allergiyanı törədən faktorları mən sizin nəzərinizə çatdıracam. Həm yaz aylarında, həm də bütün mövsümüdən asılı olmayaraq il boyu rast gəldiyimiz allergenlər. Bu, həm bizim təmasda olduğumuz allergenlərdir. Bu, ilk öncə yenə də valideynlər evdə normal temperatur və rütubəti normal tutmaları vacibdir. Evdə olan yastıq, yorğan, xalçalar, pərdələr, bu şeylərin tərkibində olan xüsusi göbələklər, evakarlar, yəni gənələr var ki, bunlar çox xalçaların, daha qalın xalçaları sevir yerə qoyurlar ki, uşaqlara isti olsun, soyuq olmasın və onların içərisində girib onların gizlənməsi daha rahat şəkildə olur. Uşaq 5-10 dəqiqə fiziki aktivlikdən sonra nəfəs darlığı, bronxospazm halları müşahidə olunur və həkimə müraciət edirlər, nə oldu? Uşağım oynayırdı, oynayan zamanı nəfəs darlığı və yaxud da aşırı asqırmalar, boğulma tutmaları oldu. Yəni, bu, evdə olan həmin gənələri, göbələklərə və yaxud da ev tozlarına tərkibində həmin dediklərimizin olması ilə bağlı olaraq həmin problemləri yaradır. Ona görə də valideynlər nəzərinə çatdırıq, evdə temperatur, otaq hərarəti maksimum 25 olacaq. 25-in üstündə olursa həmin və rütubət də 70, 80, 90-a qədər yüksəlirsə, dediyimiz göbələk və gənələrin normal şərait yaşaması üçün mühit yaranır. Ancaq Bəli. Həmçinin də evdə atdıqların, çöplərin, yəni zibirlərin saxlanılması da dediyimiz faktorlara təkan verici amildir. O nöqtəyi nəzərdən də biz tövsiyə edirik ki, otaq temperaturunun yeni doğulan dönəmindən bütün yaş qruplarında normal tutsunlar, rütubəti normal tutanda həmin mühitdə artıq onlara inkişaf edə bilmirlər və bir növ biz allergenləri xaric etmiş oluruq. Növbəti halda əgər qoyunun yununa qarşı bir allergik fon varsa və yaxud da yastığın içində olan toyu tüklərə qarşı bir allergik fon varsa, divan oturacağımız divanların da bu tozlanma halları müşahidə olunursa, ev mebellərinin istifadə olunmasına, seçilməsinə önəm verirlər. Yəni, bir sözlə, allergik xəstəliklərdə ən gözəl müalicə düzgün tutulmuş qidalanma və düzgün bir mühitin, şəraitin yaradılmasıdır. Növbəti etapda dərmanlara keçmək lazımdır. Bəzən valideynlər antihistamin dərmanlardan, digər qrup dərmanlardan aşırı istifadə edirlər. Ancaq dərmanlar istifadə edən zamanı bir müddət sakitçilik olur. Dərman kəsilən zaman yenə allergik göstəricilər baş qaldırır. Ancaq düşünmək lazımdır ki, normal qurulmuş həyat tərzi, mühit, yəni allergiya bir həyat tərzi deyək. Normal həyat tərzi tutulan zamanlarında dərmanlara da çox ehtiyaclar olmur. Biz sadəcə olaraq remisiya dövrlərində uşaqlara immunomodulyatorlar, allergenləri bədən uzaqlaşdırmaq və bədən müqamini artırıcı terapiyalar etməklə bu problemlərin qarşısını zaman-zaman alırıq. Yəni, burada valideynlər və həkimlər birlikdə işləməlidirlər. Yəni, hər şey həkimdən və yaxud da dərmandan asılı olan və yaxud da valideynlərin asılı olan səbəb deyil. Aydındır.
Belə bir sual verəcəm sizə. Bayram günləri işləyəcəksiniz. Çünki ən böyük problemimiz bu bayramda həkim axtarıb tapmaq olur. Biz 19-u, 20-si, 21-i işləməyəcəyik, qalan günlər işləyəcəyik. Aha, aydındır. Yəni 29-u onsuz bazar günü. 20-21 çalışırsınız. 20-sindən artıq iş fəaliyyətiniz davam edir. Burada mesajı ötürmüş olduq ki, bayram günlərində birisi bir də görürsün, uşaq nəsə çox yedi, və yaxud nəsə yedi, getdi, oturdu, qaldı boğazında, qusma, ishal başladı və valideyn qalır çaşmış. Bir dənə də həkim tapa bilmir ki, aparsın uşağını göstərsin. Sadəcə istədim bu mesajı da bir ana olaraq, bir valideyn olaraq ötürüm tamaşaçılarımıza. Bu tamaşaçımız sual yazıb ki, elə bu sualın əsasında da mən istəyirəm biz bu iştahsızlıq mövzusunu keçid alaq ki, oğlumun bir yaş 2 aylıqdır, demək olar ki, içinə yemir, zorla bir-iki qaşıq verirəm. Mən onun iştahını necə artırım və qripdən necə qoruyum? Doğrudan da bu iştahsızlıq problemi də valideynləri çox narahat edir. Gəzirlər o qaşıq əlində bütün ev, həyət, məhlə, uşağın dalıyacaq. Biz tez-tez bunu nəzərə çatdırırıq, bir də nəzərə çatdırırıq. İştahsızlığın uşağın fiziki inkişafı, əgər normal qiymətləndirilirsə, uşağın iştahsız olmağını biz deyə bilmirik. Bəzən valideynlər gəlir müraciət edirlər, doktor, uşağım iştahsızlıq, deyirəm, razıyam sizinlə. Uşağı fiziki inkişafını qiymətləndiririk, valideynin istəyi ilə. Bəzi bir şeylər var ki, biz onu valideynə tövsiyə etmirəm, valideyn rahat olması üçün o laborator müayinələrə başvururuq. O müayinələrdə keçəndən sonra hər şey normal olur. Deyirəm ki, siz uşağını sadəcə düzgün qidalandırmırsınız. Uşağınıza bir yemək mədəniyyəti aşılamaq lazımdır. Həmçinin yemək aralarında, əsasən də yeməkdən 1 saat, 30 dəqiqə öncə uşaqlara şokoladlar, şirniyyatlar, sokular, sular vermək olmaz. Çünki 20 dəqiqə sonra mərkəzə doyma reflektor olaraq çatır və artıq xırda bir qidanın mədədə olması doyma hissi yaradır. Uşaqlar sonra yemək yeməkdən imtina edirlər və yemək zamanı uşaqları bir saatlar təşkil etmək lazımdır. Ən çox da bu bağçalarda bunu aşılamaq lazımdır və uşaqları mükafatlandırmaq lazımdır yaxşı hallarda ki, biz oturub birlikdə yemək yesək, təbii ki, xəstəlik yoxdursa, normal haldırsa hər bir şey, bu artıq uşağa psixoloji iştahsızlığın aradan qaldırılmasıdır. Mükafatlandırılaraq uşaqları biz qidalanmaya, normal qidalanma mədəniyyətinin olmasına cəlb edə bilərik. Yox, hər hansı bir, amma xəstəliklər altında ola bilər, tez-tez xəstələnən uşaqlar var, bu əsasən yuxarı-aşağı tənəffüs olan xəstəlikləri, bağırsaq problemləri ola bilər, mədədə olan bir çox xəstəliklər fonunda iştahsızlıq müşahidə oluna bilər, anemiya fonunda iştahsızlıq müşahidə oluna bilər, kalsiumun artıqlığı fonunda iştahsızlıq uşaqlarda analar heç bir laborator olmadan kalsium preparatlarını aşırı dərəcədə verirlər uşaqlarına, hiperkalsiumiya iştahsızlıq yarada bilər. Bu çox araşdırılmalı və ciddi nəzər yetirəcək bir məsələdir. Aydındır. Cəmilə xanım telefon xəttindədir. Tamaşaçılar, qeyd edim ki, qonağımız Xətai Sezi Klinikasının həkim pediatr doktor Kənan Qarayevdir. Cəmilə xanım, hər vaxtınız xeyir olsun. Salam, xanım, salam. Bayramlarınız mübarək. Çox sağ olun, əzizim. Sizlə bahəm. Buyurun, sualınızı ünvanlayın. Sualım odur ki, mənim balcımın bir dənə qızı var, 5 yaşı var da. Bu uşaq maşına minəndən hara gedir, ancaq qaytarır. O nə ilə əlaqədar ola bilər? Aydındır mı sual, doktor? Təşəkkür edirik, Əmrə xanım. Əgər maşında olan zamanda qusmalar baş verirsə, burada lor həkiminin mütəxəssisin baxması və orada daxili qulaqda olan bir proseslərin qiymətləndirilməsi ilə bağlıdır. Əgər onunla bağlı olmazsa, digər araşdırmalar nəticəsində ancaq ən çox rast gəlinən hallar dediyim halla bağlıdır və orada lor həkimlərin verdiyi bəzi preparatlar var ki, bunu aradan götürürlər, heç bir problem də fəsaddə qalmır. Yəni burada lora müraciət etsələr daha məqsədə olur. Bəli, daxili qulaq vəziyyəti qiymətləndirilir. Ehtiyac olsa, o artıq pediatra yönəldər, pediatr da öz işini görər. Uşağa inək südünü neçə aydan sonra vermək olar? Aytan xanım soruşur. Bir yaşının altında inək südü vermirik. Bir yaşdan sonraki zamanlarda əgər inək südünə qarşı allergik fon yoxdursa, həftənin 3 günləri, yəni davamlı şəkildə hər gün verməyə, aşırı dərəcədə verməyə, kalsiuma bağlayıb verməyə ehtiyac yoxdur. Çünki inək südünün davamlı və aşırı miqdarda qəbulu bağırsaqlarda dəmirin sorulmasını aşağı salır. Bu isə dolayıla qəbizliyin yaranmasına şərait yaradır. Aydındır. Doktor, başqa hansı belə yadda qalan xəstəniz oldu? Mənə maraqlıdır. Çünki biz hansısa xəstə əsasında danışdıq. Bir xəstəm var idi, belə oldu. Dərhal tamaşaçı özünə lazım olan informasiyanı oradan tutur ki, mənə də belə bir şey olurdu. Görəsən, bu filan şey ola bilərmi mənim uşağımda? Məsələn, bu, biz son görüşümüzdən sonra ən yadda qalan xəstəniz hansı oldu? Yadda qalan xəstə bir xəstə odur ki, uşaq 52 günlük müraciət edibdir. Dünləndə olar müraciət etmişdi. Ana çox narahatdır ki, uşaq yemir. Uşaq yemir. Hətta yeməkləri az miqdarda yeyir. Ancaq uşağın çəkisinə baxanda fiziki inkişafı normal olduğu üçün yenə də biraz bu zamanlarda, yəni uşaq 52 günlük, yəni 4 ayına qədər ən çox köp sancın halları, koliklər narahat etdiyi üçün ona
bağlayırıq və inkişafı normal olduğu üçün ananı da rahat saldıq biz. İndi bir ay sonra bir də kontrol edəcəyik. Sonra bizim bir maraqlı xəstəmiz vardı. Bu uşaqda anadan doğulan zamandan dişlər inkişaf etməmişdi. Kipriklər, qaşlar yoxdur, saç inkişafı yoxdur, uşaqda tərləmə yox idi, dəridə bir çox problemlər vardı. Biz bunun sonunda ektodermal displazi diagnozu qoyduq. Keçən həftə biz kongredə olanda o xəstəni İstanbulda təqdim elədik. Kongrenin təqdimatında oldu və o xəstəliyin 2016-cı ildə son güncələmə məlumatlarına uyğun olaraq o uşağa biz artıq həm orada stomatologun dəstəyi ilə həmçində bizim mübadiləni tənzimləməklə artıq orada diş məsələlərinə üstünlük verəcəyik. Yəni, bir çox yerlərə getmişlər, ancaq o uşağa daha düzgün bir dəstək yox idi. Valideyn tədirgin halda bilmirdi hara geçsin. Biz ona maksimum şəkildə kömək etməyə çalışırıq. Və allergiyanın diagnostikasına gəldikdə bunun haqqında da məlumat verək. Mən çox özür istəyirəm. Gəlin, tamaşaçımızı qəbul edək, sonra keçək diagnostikasını cəzə versək. Xəyalə xanım, hər vaxtınız xeyir olsun. Alo, salam, hər vaxtınız xeyir. Salam, salam. Buyurun, sualınızı ünvanlayın. Mənim həkimə sualım var idi. Buyurun. Mənim elə bir uşağım 7 aylıqdır, sinəsində xışıltı var. Bilmək istəyirdim o xışıltı nə ilə bağlı ola bilər. Xanım, salamlayıram sizi. Bu xışıltını siz eşidirsiniz, yoxsa? Hə, proqlarında eşidirəm ki, xışıltılar var. Yoxlatmışam, həkimlər deyək ki, ciyəri təmizdir. Prosto bilmək istəyirəm, o xışıltı nədən bağlı ola bilər? Günün hansı saatləri müşahidə olunur? Yatan zamanı daha çox hiss edirsiniz, oyaq olan zamanları? Yox, yatanda olmur, doktor. Oyaq vaxtları olur. Uşaq nə ilə qidalanır? Ana südü, yoxsa? Ana südü ilə, hərdən də Nutrilon 1. Aydındır. Aydındır. Təşəkkür edirik zənginiz üçün. Buyurun. Bəzən valideynlər xışıltı və yaxud da xırıltı, xorultu arasında qalırlar. Uşaqlarda davamlı belə hallar müşahidə olunur. Bu, keçici bir dövr kimi qiymətləndirir. Kalsiya azlığında uşaqlarda bu hallar müşahidə oluna bilər. Hətta bu səs timbrində də özünü cingiltili formada göstərə bilər. Əgər bronx və ağciyərlərdə bir problem yoxdursa, yuxarı-aşağı tənəffüs yollarında bir problem yoxdursa, uşağın fiziki inkişafı, psixi inkişafı, nevroloji inkişafı normal gedirsə, allergik fona da bağlanılmırsa, bu normal və keçici bir yaşına qədər keçici hal kimi qiymətləndirilir. Yuxarı tənəffüs yollarında yumşaq damağa bağlı olan bir məsələdir. Məsələn, bizim pasiyentimiz vardı. Uşaq doğulan 15 günündən sonra yemək yiyən zamanı spazmlar, çox yüksək səslə xorultu, xışıltı səsləri eşidilirdi. Lor həkimlə birlikdə araşdırma nəticəsində orada anadan gəlmə laringomalazi, yəni qırtlaq qabağının anadan gəlmə anomaliyası kimi qiymətləndirir. Amma bu, 1 yaş, 2 yaşına kimi keçib gedə bilər. Yəni, belə xışıltılar valideynləri, əgər pediatr baxırsa, normal qiymətləndirirsə, keçici dövr kimi qiymətləndiririk və qorxmağa da gərək yoxdur. Aydındır. O zaman keçək allergiyaların diagnostikasına. Buyurun. Diagnostikasında bəzən qarışıq çox məqamlar var. Məsəl üçün, biz ilk etapda xəstəni qəbul edəndə ən gözəl diagnostika aparılmış anamnezdir. Araşdırmalardır və valideyni sərbəst şəkildə dinləmədir. Çünki onun verdiyi bizə informasiya %70 xəstəliyin diagnozun qoyulmasında və müalicəsində çox önəmli faktordur. Sonraki etablarda ehtiyac olursa, biz laborator müayinələrə keçirik. Burada dəri testindən istifadə edirik. Burada dəri testində biz həm qida paneli, həm tənəffüs panelindən istifadə edirik. Əgər biz işlədiyimiz və yaxud da yaşadığımız bir ortamda dəri testləri yoxdursa, damardan biz ümumi və spesifik immunoglobulin yerinin səviyyəsini təyin etməklə, burada da yenə də tənəffüs və qida panelini təyin etməklə, bu dəri testinə yanaşanda %70 güvənli bir metoddur. Dəri testi həm maddi olaraq, həm də daha düzgünlük nöqtəyi nəzərdən bizə güvənli bir məlumat verir. Bu, aparırıq. Sonra biz tənəffüs yollarında, əsasən bronxial asmalı xəstələrdə solunum funksional testinə ehtiyacı duyuruq və bu araşdırmanın nəticəsində xəstəliyin nə ilə bağlı olduğunu, hansı xəstəlik olduğunu diaqnoz qoyub, sonra müalicəmizə keçirik. Və bəzən uşaqlarda səbəbsiz yerə araşdırmalar diaqnoz qoyulandan sonra görürük ki, uşaq boğulma tutmalarından çox öskürəklərlə, davamlı öskürəklərlə müraciət edir. Bəzən o gecələr daha çox olur, boğucu öskürəklər uşaqlarda. Bəli, amma baxırıq ki, bu allergik fondan bağlı deyil. Amma nə ilə bağlıdır? Orada bizim artıq lor həkimimiz müdaxilə edir məsələyə. Baxır ki, yuxarı nəfəs yollarını tutan bir maniyə var. Bu maniyə nədir? El arasında artıq ədinoid.
Heç bir, yəni davamlı uşağa özkürək dərmanları, antibiotiklər, preparatlar veriblər, ancaq bir lor həkimi tövsiyəsi olunub, baxılmayıb. Uşaq da o aradan götürüləndən sonra normal nəfəs aldı, hər şey qaydasına döndü və artıq o uşağın preparat da vermirik. Heç asma diagnozu qoyulmuşdu, onu da biz normal şəkildə davam edirik. Aydındır. Və mənə maraqlıdır, siz yəni, hər yaşda uşaqlarla işləyirsiniz ümumiyyətlə? Doğum evindən çıxan zamanından 16 yaşına, 18 yaşına qədər uşaqlara baxmağa icazəmiz var. Məsələn, indi yaz tətili olacaq məktəbli uşaqlarda. Bu dönəmdə nələrə diqqət yetirəkmi və yaxud bu mövsümdən, bu tətildə necə səmərəli istifadə edə bilərik? Check-up müayinələr önəmlidirmi və yaxud məktəblilərdə ən çox rast gəldiyiniz problemlər hansılardır sizi narahat edən bir həkim olaraq? Tövsiyə edirəm ki, məktəbli uşaqlara normalda 3 ayda, heç olmasa 6 ayda bir check-up müayinəsindən keçsinlər. Check-up müayinə deyəndə primitiv bir müayinələrdən biz danışırıq, dərinləşmiş müayinələrdən danışmırıq. Qan ümumi sayıma baxa bilərik, sidik ümumi anajına baxa bilərik, nəcisin ümumi anajına baxa bilərik, orada bir parazitlərin, mantarların olmasını aşkarlaya bilərik. Bir də qarın boşluğunun bir ultrasəs müayinəsi. Hökmən hər bir uşağın göz həkiminin baxışına ehtiyacı var mütləq, çünki inkişaf getməsi ilə əlaqədar olaraq telefonlar, planşetlər, televizorlar, kompüterlara çox baxma halları müşahidə olunur. Uşaqlarda gələcəkdə göz problemləri müşahidə olunmasın. Bunu edirik. Bunların altında bir problem olarsa müdaxilə etməyimizi tövsiyə olunur. Sonra artıq valideynlər qabaqlı mühitdə uşaqlarını istirahat elətdirməsinlər. Açıq mühitlərə, açıq havalara, oksigenlə bol mühitlərə, günəşli havalar, indi şükür Allaha var, onlara istinad edərək bu havalara uşaqların D vitamini almağına, normal nəfəs beyin oksigen təminatının artırılmasına şərait yaratmalıdır. Çünki uşaqlar baş ağrılarından çox şikayət edirlər. Çünki uşaq evdə qapalı mühitdə məktəbə maşından gedir, məktəbdə də qapalı mühitdə oksigen azlığı ki, müşahidə olunur ki, orada dərman verməkdənsə açıq havada kifayət qədər istifadə etməyə, şirniyyat siz saydığınız qidaları onlardan istifadə etməsinlər, daha çox təbii qidalara, təbii qidaların qidalanmasına, məsələn, qapalı mühitlə fast food qidalarından qaçınsınlar, açıq mühitdə təbii şəkildə doğal özləri hazırladığı qidalardan uşaqlarına versinlər ki, təbii olaraq zihin, bədən, fiziki inkişaf normal geçsin. Bir sözdə, bu tətildə uşaqlarınızı götürün, gedir rayona, məncə. Amma bir rayonda da kətdə daha sevə girsin, Wi-Fi var, internet var. Amma yenə ən azından Bakıdakı qədər, buradakı qədər çox istifadə etmirlər. Ən azından bir saatdən kifayətləyəm, sonra biraz həyətdə oynayırlar, biraz ora, biraz bura baş qarışır, daha rahat olur. Sadəcə, iki uşaqlar da nənəm demiş ki, yenə bir parnikdə böyüyüblər, biraz hava görək kimi xəstələnirlər. Bu zaman neyiniyək? Bir məsələ də var, indi bizim bayrama rast gəlir, həmçində uşaqları çox yükləyəcəklər belə qidalarla. Bu, çöliak allergik tip xəstəliklər qrupuna aiddir. Yəni, qlitenə bağlı bir allergik fon var. Bu da arpa, buğda tərkibli qidaların tərkibində daha çoxdur. Əgər allergik tipli uşaqlarımız varsa, belə qidalardan qaçındıracaq. Çünki o qidaları almaqla bədəndə bir partlayış və allergik fon müşahidə oluna bilər və xəstəxanalarda qalmaqdansa, biraz o qidalardan qaçınmaları tövsiyə olunur. Mən sizə təşəkkür edirəm, doktor. Çox dəyərli məsləhətlər verdiniz. Hər zaman olduğu kimi çox önəmli mesajlar ötürdük. Bugünlük bu qədər əziz tamaşaçılar. Özünüzə yaxşı baxın. Övladlarınıza biz xoş tətil arzu edirik. Amma harada olursunuzsa olun, sağlamlığınızı sağlam ikən qoruyun. Salamat qalın.